Xəbər verildiyi kimi, noyabrın 10-da Qarabağda hərbi əməliyyatların bitməsi və atəşkəs barədə Azərbaycan, Ermənistan və Rusiya liderlərinin birgə bəyanatı imzalanıb. Azərbaycan Prezidenti İlham Əliyev, Ermənistanın baş naziri Nikol Paşinyanın və Rusiya Federasiyasının Prezidenti Vladimir Putinin imzaladığı bəyanat 9 bənddən ibarətdir. Sözü gedən bəndlərdə tərəflər arasında əldə olunan razılıqlar öz əksini tapıb. Razılaşmanın 6-cı bəndində qeyd edilir ki, Ermənistan Respublikası 15 noyabr 2020-ci il tarixinə də Azərbaycan Respublikasına Kəlbəcər rayonunun 20 noyabr 2020-ci il tarixinə də Ağdam rayonunu, 1 dekabr 2020-ci il tarixinə də isə Laçın rayonunu qaytarır. Dağlıq Qarabağla Ermənistan arasında əlaqəni təmin edəcək və bununla belə Şuşa şəhərinə toxunmayacaq Laçın dəhlizi 5 kilometr enliyində Rusiya sülhməramlı kontingentinin nəzarəti altında qalır. Diqqət çəkən məqam isə odur ki, Laçın dəhlizi Şuşadan yan keçəcək. Bu isə o deməkdir ki, sözü gedən dəhlizin Şuşaya daxili olmayacaq. Bəs burada Şuşa məsələsinin belə qoyulmasının strateji əhəmiyyəti nədir? Söylənən fikirlərə münasibət bildirən hərbi ekspert İbrahim Rüstəminin sözlərinə görə, Laçın dəhlizinin Şuşadan yan keçməsinin bu şəhər üçün strateji əhəmiyyəti böyükdür. Ən azından ona görə ki, bu Şuşada yaşayan Azərbaycanlılar üçün hansısa diskomfort yaratmayacaq. Bununla əlaqədar şəhərdə sülh məramlı qüvvələr yerləşdirilməyəcək. Bu nəticə etibarilə Şuşanın strateji əhəmiyyətini daha da artıracaq. Danışıqlarda bu amilin öz əksini tapması Azərbaycan üçün böyük önəm daşıyır. Bir məqamı da xüsusilə qeyd etmək lazımdır ki, Şuşada yaşayan əhalinin 98% Azərbaycanlı olub. Hələ Sovet dönəmində əhalinin demək olar ki, tam əksəriyyəti Azərbaycanlılardan ibarət olub. Laçın dəhlizində yerləşən sülh məramlılar oradan gəlib keçən maşınları yoxlayacaqlar. Təhlükəsizliyi təmin etmək üçün lazım olan işləri görəcəklər. Bu baxımdan əlbəttə ki, bunun önəmi var. Sülh məramlılar o yerdə dayanacaqlar ki, orada təhlükəsizliyin təminatı məsələsi olsun. İrəvandan Xan kəndinə gedən ən qısa yol Laçın dəhlizindən keçir. Dəhlizin Şuşadan keçməməsi həm də o deməkdir ki, bu şəhərdə hansısa təhlükəli məqam yaranmayacaq. Söhbət ermənilərin yarada biləcəyi potensial risklərdən gedir. Məsələnin bu tərəfi də var. Bütün bunlar həm də Azərbaycanın Şuşaya necə böyük önəm verməsinin göstəricisidir. O baxımdan mən buna müsbət yanaşıram. Hərbi ekspertin fikrincə Şuşanın rolu Azərbaycan üçün daha da artacaq.